Hemen de çok Ötən gün günorta saatlarında vətəndaşlar 316 nömrəli nişanlı avtomobildə xidmət aparan yol patrul xidməti əməkdaşları arasında yaşanan insidentin görüntüləri yayılıb. Yayılmış kadrlarda hadisənin Nəsimi rayonu 3-cü mikrorayon dairəsində yerləşən yanacaq doldurma məntəqəsində baş verdiyi görülür. Hadisə şahidlərinin məlumatına görə sürücü yol patrul xidməti əməkdaşlarından qaçarkən bir neçə avtomobilə dəyib. Hadisə baş verən ərazi paytaxtdan bölgələrə gedən taksilərin əsas dayanacaq yeridir. Hadisə ilə bağlı rəsmi qurumlardan hələ ki açıqlama yoxdur. Kadrları sizlərə təqdim edir. Akşam yüzü ve TikTok'ta bakacağım. Hemen de çok Devlet sen.